وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Aleyküm selam. Kardeş soruşur ki herden görsen biri gelir diye ki cahilli yüzür değil vesaire. Ve bizim kardeşler de götürüp oturup ona bu kulağı asırlar. Selam Allah'dır. Bir cahilli yüzür değil. Sonra Şeyh Fozan diye ki cahilli yüzür değil. Böyle adamlara kulağı asır. Elbette yok. Böyle adamlar gelende kulağlar zördür. Durun gidin oradan. Yani bunu ben yok, bunu selefiler deyip ve eleyip özde alimler. Çünkü kim gelirdi? Alimler, havariciler gelende alimler kulağlarını örtürdüler. Ve parmaklarının kulağlarını götürmürdüler. Hatta onlar gitmeyince. Bu bir. İkinci cahillik üzeri meselesi kardeşler. Bu mesele alimlere aittir. Yani bu meseleni her adam götürüp əməl eləməkləri düzgün deyil və ya girişməklər düzgün deyil. Təbii ki, xavariclər, onlar çəkilsələr, onlar cahidlər, ona görə girişirlər. Çünki Allahdan qorxan, elmi olan bir az bu məsələyə girişməz. Üçüncü, olan problemləri ondadır ki, onlar fətvalarla gedirlər. Əqidə fətva üzərində qurulmur. Əqidə oxunur, baxılır, dərs alınır. Xüsusən belə ağır məsələləri hətta tək dərs, tək kitablardan oxuyub dərs almaq düzgün deyil. Məsələn, var indi bir gün. Məsələn, bəzi qardaşlar tutaq ki, kitabun, qələmun, dəftarun, keyf, halü, qəzad. Ərəbcə biraz öyrənilə birinci, ikinci kitabı, üçü, ola bilər dördüncü kitabı da keçsin. Ola bilər indi əcrümiyyə, qramatikadan biraz öyrənsin. Olurlar müştəhid mutlaq. Yəni, deyirlər, biz artıq özümüz idarə edə biləcəyik özümüzü. Nə məlumat var, YouTube-da var. Yazacaq, məsələn, Şeyh YouTube-dan öyrənəcəyik. Var belə fikirləşənlər və belə olanlar var, nəinki fikirləşənlər. Məsələn, nəticədə nə deyir, tələbələri, alimlər də hətta tərk ediblər, tələbələr də, dərslərə də gedirlər. Deyir, şey, hamısı YouTube-da vardır, neynirəm yəni. Və özünə sərf eləyə, öz fikirlərinə, əqidəsinə, mənhəcinə olan fətvaları tapır. Fətvaları tapır, onunla gedir. Düzgün deyil elə. Xüsusən belə böyük məsələlərə fətvalarla düzgün deyil öz əqidəvi qurmaq. Onun kitablarına, etiqad kitablarına, mənhəc kitablarına, müəllim yanında dərs alırsan, ondan sonra hələn o demək deyil, sən bu məsələlərdən danışa bilərsən. Hələn bu danışmaq başqa məsələdir. Görün, bu mərhələyə çatmaq üçün nədir, qardaşlar? İndi təkfirçilərsə cahidlər. İndi dördüncü, qardaşlar, dördüncü ola bilər. Biri desin ki, Qamət qardaş, sən dedin ki, cahilliyi üzür görməyən, sonra dedin təkfirçilər. Məyər cahilliyi üzür görməyən təkfirçidir. Mən mütləq mənada demirəm bunu. Çünki əhl-i sünnədən. Alimlərinə cahili üzür görməyən var. Lakin burada bir dənə məsələ var da incəliyik. O alimlər ki, əhl-i sünnədən cahili üzür görməyiblər, onların ikinci rəyi var ki, cahili üzürdür. Yəni, onlar, yəni mənası nədir? Onlar cahili üzür görməyən mütləq mənada demirlər. Çünki onların o birisi rəyi də var. Məsələn, hətta Şeyh Fozan. Şeyh Fozanın bir dənə fətvası var, məsələn, bir rəyi o çoxdur. Şeyxə deyirlər ki, böyük şirk eləyən cahilliyindən üzürlüdür yoxsa yox, böyük şirk, kiçik şirk yox. Şeyx cavab verir ki, böyük şirk eləyən cahilliyilə üzürdür. Və salam. Bu necə ola bilər? Bəli, olur. Görürsən, alim bir yanda mütləq şəkildə deyir, bir yanda təfsilat verir. Sadəcə təkfirçilər bu təfsilatı qəbul eləmirlər və ya demirlər və ya onlara demirlər. Gücləri yoxdur oxumaqları. Oxuyurlar, başa düşmürlər, ona görə. Və ya deyirlər ki, bu təfsilat ki verən var, o təzik altında deyilir. Cürbəcür bəhanələr gətirirlər. Nə üçün deyirik ki, bu məsələdə təkfirçilər? Çünki əsasən bu məsələni istifadə edən təkfirçilərdir. Hətta alimlər də onlar ki, məsələn, cahilli üzül görmür, məsələn, bir rəydə. Onlar gecə-gündüz məsələdən danışmırlar və ya dəvətlərin əsasını bunu eləmirlər.
dəvətlərin başlayanda bundan başlamırlar. Amma biz görürük ki, təkfirçilər məsələ, əsas fikirləri, zikirləri ancaq budur. 5-6 dənə məsələ. Ət, ancaq bunlar kəsdiyin yeməlisən mütləq. Namaz qılmayan kafirdir, mütləq şəkildə. O bir sürəy yoxdur, bunda icmadır. Bunu o bir sürəydə olan murciədir və ya kafirdir. Cahillik üzür deyil, hər yan darul küfürdir. Və bu, onlar dəvətinin əsasıdır. Ona görə, məsələn, onlar dəvət eləyəndə bundan başlayırlar. Va, dinlə namaz qılmayan kafirdir və s. və s. Görürsən, məsələn, onlar avamları. Gəlir sən yava, sən dəvət eləyir, var, namaz qılmayan kafirdir, cahillik üzür deyil. Sonra mən ət yemirəm. Çünki bunların təlimi bunun üzərindədir. Va, bu cür səhvdir. Bu səhvdir. Va, bu təkfirçilərin zəlalətidir. Ona görə biz, məsələn, deyəndə ki, hərdən namaz qılmayan, kafir görən təkfirçilərdir, əsasən, ümumən. Amma təbii ki, əhl-i sünnədən olan var. Yenə təkfirçilərdən fərqlənir yanaşma. Və ya, məsələn, cahiliyi üzr görməyən təkfirçilərdir, ümumən. Amma təbii ki, əhl-i sünnədən var. Cahiliyi üzr görməyən, lakin yenə xavariclər kimi yox. Çünki o alimlər ki, cahiliyi üzr görmürlər, əhl-i sünnə var, cəmadan hüccət çatandan sonra azad, belə. Budur, qardaşlar, budur qayda. Ona görə məsləhət görmürəm, ümumiyyətlə, elmi olmayan cahillər, təkfirçilər bu məsələlərdən danışanda xüsusən onları qulaq asmaq. Onlar gələndə durun, gedin oradan, qulaq asmayın olaraq.